Nənə. Anam. Futbol müəlliməmdir. Bibi. Böyük bacımdır. Nənəm. Anam. Alina Kabayeva. Maria Şirakova. Londona getmək. Arzularım həyata çatsın. Ayalaçı olmaq. Universitetə qəbul olmaq. Bütün dünyanı gəzmək. Heyvanları xilas eləmək. Hamının arzusunu yerinə yetirmək. Futbolçu olmaq və məşhur olmaq. Disneyland-də olmaq. Aya uçmaq istəyirəm. Ən gözəl idmançı. Rəsm qalereyası açmaq. Qızıl medalla məktəbi qutaran. Hər dəfə birinci yerlər tutmaq. Kosmosa getmək. Həkim olmaq. Məşhur futbolçu olmaq istəyirəm. Kosmonavt olmaq istəyirəm. Müğənnim. Həkim. Veterinar. Biznesvumen. Dizayner modelyer. Rəssam olmaq. Bədii gimnastika üzrə məşqçi olmaq istəyirəm. Arxeoloq. Australian Open yarışmasında qələbə qazanmaq istəyirəm.